vətəndaş, mən Azərbaycan vətəndaşı olduğuma görə özümə nifrət edirəm. Niyə? Ona görə ki, bu ölkədə haqqa qədər yoxdur. Vəziyyət çətindir, dolanışıq yoxdur. Mən neyinlə mən nəft qazı olan ölkədə deyilə zülümlə yaşayam. Hansı ölkədə? 21-ci əsr deyindir bu. Bərdə rayonu məşğulluq idarəsində sahibkar kimi qeydiyyatdan keçib maaş alan bir qrup şəxs əmək haqlarının bir hissəsinin Dövlət Sosial Müdafiə Fondu tərəfindən tutulduğunu deyir. Şəxslərin sözlərinə görə onlara ayın sonunda cəmi 200 manat əmək haqqı qalır. Məsələ ilə bağlı qarşı tərəfində mövqeyini işıqlandırmağa hazırıq. Biz dostlar, nəzərinizə çatdırım ki, bugün Bərdə rayonunun qazı tərəfinin qabağında bu insanların işçilərlə birlikdə yığışmışıq. Yığışmaqda məqsədimiz budur ki, bizim yanvar ayından 62 manat DSMP vergi deyilən yer bizim əmək haqqımızı tutublar. Yəni bu uşaqlar da, bu işçilər də cənab prezident İlham Əliyev o vaxtı deməli sərəncamına əsasən işsizliyi aradan qaldırmaq üçün deməli bu insanlar Bərdə rayonunun məşğulluq mərkəzindən işə götürülmüşdür. Müvəqqəti olaraq müqavilə ilə sahibkar adı altında qəbi sahibkardır. Yəni hökumət bizə verdiyi pulu yanvar ayının birindən 286 manatdan indi 205 manat alır. Ayda 5 manat. 5 manat kapital baş tutur. Qalandan həm DSMP ora bura, yəni bu işçilərin bugünkü gündə bura gəlib getməyə cibləndə yol pulları yoxdur. 200 manatla bu Azərbaycanın deməli biz müstəqil dövlətik. Özümüz də deyirik ki, neft ölkəsiyik. Neft ölkəsi olan ölkədə bir belə insanın, hələ bu insanların hamısı yoxdur burada. Və bir belə insan gəlib bura, gəlib getməyə əziyyət çəkirlər. Hamının ailəli adamdır. Görə bir hər bir vətəndaşın, bir dənə bir vətəndaş ailə başçısıdır. Bunun evində, ailəsində görünə qədər adam var. Bu hansı hüquqa yığar, bu hansı qanla yığar. Maksimum mən bunu buradan üzümü tutub Rövnən Abdullayevə deyirəm, Rustan Əliyevə deyirəm. Sizin bütün qohum məqrəbəniz hamısı yaxşı villaları var. Birinizin oğlunuz 2 milyon yarımlıq sahədi var. Mən nəyimə gəl, özüm də Qarabağ döyüşçüyəm, şəhid evladıyam. Döyüşmüşük, yol qoymuşuq. Nə görə? Əziyyət çəkdim. Neft qaz olan ölkədə biz əziyyət çəkməli deyilik. Biz 70 il deməli Urusun 70 il əsarət altında qalırdıq. Deyirdik ki, ay biz pis dolandıq, vəziyyətimiz pisdir. Ay qardaş, mən belə müstəqillik istəmirəm. Vətən müstəqilliyim, mən canımı qurban verəcəm. Deyir, məmurların da evlatları orada kef eləyəcək. Mən bu Bərdə yığışıq var, bax bu idarənin. Bizim bu rəhbərlikdən zaten heç bir narazılığımız yoxdur. Çünki rəhbərliyin əlində nə var ki? Yəni biz buradan səsimizi qaldırırıq dövlət başçısına, İlham Əliyevə, vice-prezident Mehriban xanıma. Səsimizi qaldırırıq, deyirik ki, yəni yanvar ayından birindən maaş qalxmaq əvəzi bizim əmək haqqına düşdü. Ay canma, siz də səhv deyirəm. Yəni burada səhəri günü, biz burada nə dövlət əleyhinə qalxırıq, nə bir şey eləmirik, nə yol kəsmirik. Biz sadə olaraq vətəndaş kimi hüquqlarımızı tələb edirik. Biz də şəhər Azərbaycan müharibə şəraitindədir. Şəhərləri döyüş başlasa, bax bu insanlar hamısı kef döyüşəcək. Məmurun bir dənəsini övrədir. Xahiş edirəm dövlət başçısından ki, bizim bu müraciətimizi nəzər alsın, Azərqaza Sokara tapşırıq versin ki, bu insanları, bu vətəndaşları bu dövlətin üstünə qaldırmaq olmaz. Ucaq şəxsən mən belə baxıram, yəni mən ucaq bu ölkədə belə yaşamağa, qardaş, mən Azərbaycan vətəndaşı olduğuma görə özümə nifrət edirəm. Niyə? Ona görə ki, bu ölkədə haqqa qədər yoxdur. Vəziyyət çətindir, dolanışıq yoxdur. Mən neyinlə mən nəft qazı olan ölkədə deyilə zülümlə yaşayam. Hansı ölkədə? 21-ci əsr deyindir bu.